İlk növbədə sözsüz ki, o Rus mətbuatının çıxması, Rus mətbuatdan gəlməsi, bunların hamısının təşkilatçısı Azərbaycan özünün daxilində olan insanlardır. İlk növbədə onu mən qeyd eləmək istəyirəm. Bu yaxınlarda bir dənə də guya məlumat Ukraynanın hansısa qəzetində dərc olundu, çıxdı mənim Lavrova yazdığım məktub barəsində. Və ondan sonra gəldi Azərbaycan informasiya vasitələrində ötürüldü. Ona görə sözsüz ki, bu telefon danışığı bu, Azərbaycandakı o xüsusi idarələrin birbaşa daha doğrusu o hər iki idarə həm Daxilişlər Nazirliyi həm də ki Milli Təhlükəsizlik Nazirliyinin hər ikisinin qulaq asmaq imkanı var. Yazmaq imkanı var. Telefon danışıqları hər ikisi bu işi görə bilər. Sözsüz ki, onlardan biri bu işi görübdür. İndi hansı görüb onun ilə bir böyük əhəmiyyəti yoxdur. Bu mənim telefon danışığımı yazmağım çox primitiv bir şeydir. Bunun üçün nə Rusiyanın xüsusi orqanları lazımdır, nə Amerikanın TBR-i. Belə gülünc, vədən artıq gülünc şeylərdir. Ümumiyyətlə Azərbaycanlıların belə hər şeyi bu şişirtməsi, bu ağzına gələni, şayiələri yayması məni həmişə təəccübləndirir. Mən bizim xalqımızın bu şişirtmə demək deyək ki, sərhədini görə tuta bilmirəm heç vaxt. Elə şeylər düzəldir özündən qoyur ki, bunun üçün heç bir şey lazım deyil. Nə TBR, nə bu Rusiyanın orqanları, bizim bu idarələr, adlarını çəkdiyim idarələr 10 milyon, 15 milyon dollarlıq İsraildən ona buna qulaq asmaq aparatlar alıb gətiribdir. İndi ola bilər, hep bir Azərbaycanda vəziyyət belədir ki, ola bilər ki, o pulu ciblərinə qoyublar, aparatı gətirməyiblər. Amma o aparatı gətiriblərsə, hansısa bir telefona qulaq asmaq bir böyük bir problemdir. Özdə ki, Azərbaycanda, Bakıda registrasiyadan keçən telefona, yəni ki, mən bu dəqiqə sizdən söhbət edirəm. Mən məsələn evdə olmayanda, evimə mənim zəng eləyəndə telefon, mən Avropada olanda belə mənim gəlir o əl telefonuma. Əl telefonum orada zəng eləyir, mənim evə gələn, mən istənilən mənim evimə gələn zəngi məsələn mən öz əl telefonumdan yaza bilərəm. Yəni bir çox böyük qeyri-ciddi məsələdir. O əlbəttə bu qanun pozuntusudur. Bu nə məqsəddir? Əsas o deyil. Bunu necə yazıblar? O aydındır ki, o heç nədir onu yazmaq. Onu adi adamlar yaza bilər. Problem deyil o. Əsas nə məqsədə yazılıb? Əsas məsələ o məsələdir. O məqsədə yazılıb ki, o birinci bu yazılıb, bu deməli informasiya vasitələrinə ötürülüb. Onun arxasınca da şayiə ki, bunu nə bilim qlobal maşstabda izləyirlər, nə bilim yazırlar bu yəni bu Azərbaycanın belə çıxır ki, Azərbaycan xahişi ilə həm bu Rusiyanın xidmət orqanları, həm Amerika xidmət orqanları bu Azərbaycan hökumətinə işləyir. Belə bir şey çıxır ortaya və buradan belə bir nəticə çıxır ki, bu hökumət hər bir vətəndaşını hətta Amerikada yaşamasından asılı olmayaraq hər bir vətəndaşına nəzarət eləyə bilir. Əsas məsələ budur. Əsas məsələ cəmaatda qorxu hissini bir qədər də gücləndirmək. O cəmaatın onsuz da qorxur Azərbaycanlılar. O qorxu hissini bir qədər də gücləndirmək. O, yəni demək ki, siz bu seçkidə gedib o bülleteni ki atacaqsınız, bax ağlınızı başınıza yığın ha. Birdən çaşıb bir başqa adamın adını yazarsınız. Bax söhbət bundan gedir, başqa işlər Rəsul Bey, gözləntiniz var idi mi ki, səsinizi yaza bilərlər, onu yaya bilərlər, o da sizin müxalifətdə olan həmfikirlərinizlə müəyyən bir soyuqluq yarada bilər aranızda. Belə bir gözləyirdiniz mi ki, yazıb yaya bilərlər? yok bu sözün düzü
Mən buna elə bir əhmiyyət vermədiyim üçün heç fikirləşmirdim də ki, yəni ki, mənim telefonlarıma, telefon zənglərimə qulaq asa bilərlər və onu məsələn götürüb qəzetlərə, informasiya vasitələrinə ötürə bilərlər. Əlbəttə mən buna heç şübhəm yoxdur. Yəni burada buna gözlənilən bir şeydir. Və bunu da götürüb mənim o silahdaşlarım, nə bilim, müxalifəti ötürərlər deyəndə, həmin o silahdaşlarım müxalifət dediyiniz şəxslərə mən o telefonda dediklərimi elə telefonsuz da deyirəm də. Yəni burada bir elə şey yoxdur. Burada da mən o silahdaşlarla məndə fikir ayrılığı kifayət qədərdir. Və bunu da heç vaxt gizlətmirəm. Yəni orada mən elə bir şey deməmişəm ki, ondan narahat olamışım. Dediyim bu sözə görə, məsələn, mənim o silahdaşlarımdan kimsə məndən incinəcək. Bu elə bir mənim üçün heç bir əhəmiyyət olmayan bir məsələdir. Yeganə mənim adımdan kimisə təhqir etmək kimi frazaların tətbiq olunmasına mən etirazımı bildirdim. Bu yerdə qalan məsələlərdə mən 100% o sözlərin çoxunu yəqin ki demişəm. Çünki mən bəlkə bir 15-20 dəfə 20 adamla danışmışam telefonla. Və onlara yəqin ki o sözlərin hamısını demişəm. Amma bir o söyüş məsələsində elə bir şey olmuyordu. Ben bu dəfə də telefonla danışanda ben dedim, ben bu dəfə də çok müəyyən bir frazalar işlətmişəm. Özü də ki, kifayət qədər belə deyək, tənqid edici frazalar. Özü də hətta telefonda deyirdi, nə oldu, yazıb bunu da verəsiniz qəzetə. Yazıb vermədilər nəsə, xoşları gəlmədi. Siz deyirsiniz ki, orada bəzi təhqir edici ifadələr var ki, o sizə məxsus deyil, hə, orada. Çünki, məsələn, belə bir fikir də səs... Sözüm mənim sözümdür, amma onu götürüb gətirib plan yerə montaj eləmək çox asan bir şeydir. Ha. Siz özünüz orada montaj edirsiniz, bilirsiniz ki, müəyyən bir parçanı orada montaj eləmək o qədər də hələ sizin üçün ola bilər mürəkkəb olsun. Amma yaxşı montaj proqramı olan bu sistem üçün o çox asan bir şeydir.